dedi Mongol atalar sözündə deyilir. Cılız körpə balaya etinad eləmə. Çünki böyüyəndə o pələngin oğlu ola bilər. Kiçik oğlan Timuçin, hansı ki böyüyəndən sonra Çingiz xana çevrilir. Bundan sonra Xaqan sənsən. Mavi göyün sahibi Ulu Tanrı. Mən Timuçinəm. Əgər məni eşidirsənsə, mənə kömək elə. Onun uşaqlığı, keçdiyi əzablı yollar və göstərdiyi şücayətlər. Getməyinizin vaxtıdır. Diqqətli ol, bircə ölmə. Mongol filmi, iyunun 26-sı, saat 21-də.